Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmarıq. Arıçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Vanqanın yeni qorxunç proqnozları ortaya çıxdı. Bu tarixdə yeni ölümcül virus. Körlüğüne göre kör kahind adlandırılan meşhur Bulgar öngörücü Vanga'nın prognozları gündemi silkelemekte devam edir. Zeytun TV haber verir ki, Vanga'nın prognozları arasında ikinci ölümcül virüsün 2022 ilde meydana çıkacağı yer alıp. Təbii felaketlerin artması Vanga'nın 2022 ile dair prognozlarının başında gelir. 2022-ci ildə çoxlu təbii fəlakətlərin baş verəcəyini və ölümlərin artacağını təxmin edən öngörücü daha əvvəl baş vermiş bir çox təbii fəlakətləri proqnozlaşdırmışdı. O ehtimal edib ki, 2022-ci ildə yad planetlilər insanlarla ünsiyyət qurmağa çalışacaqlar. Onlar həyat axtarmaq üçün yerə meteoritlər göndərəcəklər. Vanga'nın ən qorxulu proqnozlarından biri də dünyada yeni ölümcül virusun görünəcəyidir. O, 2022-ci ildə dünyanın ikinci ölümcül virusla sarsılacağını iddia edib. Kahin 2022-ci ildə su böhranının başlayacağı və böyük dövlətlərin həl yolu tapmaq üçün hərəkətə keçəcəyini də ehtimal edib. Vanga'nın 2022-ci il üçün proqnozlaşdırdığı fəlakətlərdən biri də açlıq və quraqlıqdır. Xüsusilə Hindistanda temperaturun 50 dərəcəyə qədər yüksələcəyi və çəyirtkə istilası nəticəsində böyük qıtlığın yaşanacağı iddia edilir.